tədbir iştirakçıları, bu günləri böyük bir izdihamla Ağcabədil rayonunun Salmanbəyli kəndinin qəhrəman şəhidləri olan 1-ci Qarabağ müharibəsinin şəhidi Quliyev Xaləddin Yasir oğlunun, 1-ci Qarabağ müharibəsinin şəhidi Məmmədov Əlfi Məhəmməd oğlunun, 2-ci Qarabağ müharibəsinin şəhidi Kapitan Mikayıllı Samir Sabir oğlunun adına inşa edilən parkın açılışına yığışmışıq. Mən bu parkın açılışında iştirak etmək üçün uzaqdan, yaxından təşrif buyuran bu tədbirdə sözün əsl mənasında canı dildən iştirak edən şəhid analarına, şəhid atalarına, şəhid ailələrinə, şəhid qardaşlarının hər birinə təşəkkürümü bildirirəm. O cümlədən kənd cəmaatına və uzaqdan, yaxından bu parkın açılışında iştirak etmək üçün gələn analara, bacılara, qardaşlara, əmilərə, dayılara hər birinizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun deyirəm. Əlbəttə ki, hər birinizə məlumdur ki, bu kəndin iki qəhrəman şəhidi var idi və o iki qəhrəman şəhidimiz eləcə də 1-ci Qarabağ müharibəsindən bəri olan bütün şəhidlərimizin qisasını alan 2020-ci ilin şəhidlərinə biz əlbəttə ki, onlarla qürur duyuruq. O şəhidlərimizdən biri də Kəşfiyyat Bölüyü komandiri Kapitan Mikayıllı Samir. Bəli, 2020-ci ildə bu kəndin payına da qəhrəman şəhidimiz Mikayıllı Samir Sabir oğlu oldu. Mən bir söz demək istəyirəm. Bir məmur istəyirəm övladı şəhid olsun Ağcabədidə, Salmanbəyli kəndində. Sabir müəllim, bəli, qırmızı kitaba düşdü Sabir müəllimin adı. Məmur övladı şəhid oldu. Sübut etdi ki, nəinki sadə bir insanlar, hətta məmur övladı da öndə döyüşüb şəhidlərin qisasını almağa hazırıq. Biz hər birimiz itirilmiş torpaqlarımızı azad etməyə hazırıq. Bu yaxınlarda burada iştirak edən qardaşlarımız da, döyüşçü qardaşlar da təsdiq edə bilər. Bir generalımız əsir düşən erməni əsgərinə deyir: sən bilmirsən məyər bu torpaqlar Azərbaycan torpağıdır? Niyə sənə aid olmayan torpaqlara hücum edib döyüşürsən? Əsgər görün nə deyir bizim generalımıza. Əsgər deyir ki, biz orta məktəbdə oxuyanda bizə öyrədirdilər ki, Qarabağ torpağı qədimi Ermənistan torpağı olubdu. 90-cı ildə Qabağ Azərbaycanlar Qarabağı işğal etdi və biz 91-ci ildən sonra biz qalxdıq, öz doğma torpaqlarımızı azad etdi. Görün, erməni öz övladına öyrədir ki, oğul, mən, əlbəttə ki, bu 1-ci Qarabağ müharibəsindən bəri olan söhbətləri deyirəm, oğul, mən döyüşdüm, Şuşanı aldım, Kəlbəcəri aldım, sən böyük Bakını al, Sumqayıtı al. Erməni balaları o ümidlə böyüyürdü ki, biz də böyüyüb hansısa torpağı işğal edəcəyik. Amma Azərbaycan oğulları iti qovan kimi qovdular, iti qıran kimi qırdılar. Artıq atalar, analar öyrətsə belə erməniləri, öz balalarını öyrətsələr ki, o torpağı mən almışdım sənə, deyəcək ki, ata, almağın da xeyri yoxdur. Bizə sonunda iti qıran kimi qıracaqlar, iti qovan kimi qovacaqlar. Əgər biz sonunda iti qovan kimi qovulacaqsa, bizim Azərbaycan torpağından nə işimiz var? Bəli, Azərbaycan əsgəri bütün dünyaya öz qəhrəmanlıqlarını göstərdilər. Biz də bütün Azərbaycanın qəhrəmanlarını parklarda tanıtdırmalıyıq bütün dünyaya. Xarici dövlətlərin kinolarında görülür o saxtakar qəhrəmanlarını nümayiş etdirirlər, amma bizim əsl qəhrəmanlarımız şəhidlərimizdir. Biz 30 ildir məzarı olmayan, biz bəzi hallarda deyirik ki, itkin düşən qardaşlarımız, yox,
Ermənileri təşvişə salmaq üçün, onların arasına vəlvələ salmaq üçün ermənilərin arxa tərəfinə keçib döyüşən bizim qəhrəman qardaşlarımızı abidələrdə tanıtdırmalıyıq xalqa. Qoy məzarı üstünə ana apara bilmədiyi övladını, şəhid övladlarını parklara gətirsin, qəhrəmanlarını parklarda tanıtsın övladına. Əgər bir ana deyir ki, məzarın üstünə mən apara bilmərəm, uşaqdır, eybi yox, biz onu qəbul etdik. Gətir parkda qəhrəmanlarımızı tanıt. Gətir parklarda olan bizim qəhrəmanlarımızı tanıt bu gənc nəsillərə. Bu Azərbaycan öz qəhrəmanları ilə fəxr eləsin. Və bir də onu deyim ki, biz Qarabağ müharibəsindən sonra əlbəttə ki, xəcalət çəkildi, töhmət çəkildi, xarici ölkələrə belə gedəndə dilimiz olmurdu danışmağa. Bizi bir qorxaq xalq kimi tanıtdırırdılar ki, onlar birləşə bilməz, qorxaq bir xalqdılar. Amma biz bugün göstərdik ki, biz birləşməyi də bacarırıq, torpağımızı işğaldan azad etməyi də bacarırıq və bizim qəhrəmanlarımızı tanıtdırsaq parklarda, hansı bir belə hegemon dövlət oruru olsun, Azərbaycanın belə bir qəhrəmanlarını görüb bir daha cürət etməz Azərbaycan torpağına hücum etməyə. Əgər hamma qəhrəmanlarımızı tanıtdırmasaq Sabir müəllim kimi, Məhəmməd Həkim kimi, əgər tanıtdırmasaq belə qəhrəmanlarımızı, onda həqiqətən deyilə bizi qorxaq millət kimi tanıtacaq. Qəhrəmanı olmayan bir millət kimi tanıyacaqlar. Mən sizlərin hər birinizə təşəkkürümü bildirirəm. Əlbəttə ki, çox vaxtınızı almaq istəmərdim, amma mənim ustadım Seyid İlman Əsədullayevin bir sözü var. Qəhrəmanlar haqqında bir-iki dəqiqə danışmaq ən azı günahdır. Mən o günaha baxmaq istəmirəm, ona görə də bir balaca geniş danışmaq istədim və şəhidlərimizin dəfnində iştirak edəndə adətən görürük ki, bir-birimizi belə dava edirik ki, qoy biraz da mən götürüm cənazəni. Gedirik torpaq atanda, şəhidin məzarında, deyirik, qoy lapatqanı yerə mən götürürüm. Amma mən bütün millətimi dəvət edirəm, o lapatqaları parklarda götürək, bir-birimizə də çəkil, qoy bir lapatqa da mən atım, qoy 5 kubik mən daşıyım. Çəkil bu tərəfə, qoy bir 50 manatda mən bu şəhidlərin yolunda xərcləyim. Azərbaycanın hər bir kəndlərində, hər bir qəsəbələrində, hər bir şəhərində, rayonlarında əlbəttə ki, qəhrəman şəhidlərimizi tanıtdırmalıyıq. 1941-45, bəli, uşaqdan böyüyə hansı kəndə geçsən Sovet hökumətinin inşa etdiyi 41-45 abidələrini görürük. Gəlin bizlər də 1941-45 abidələrinin yanında öz qəhrəmanlarımızı tanıdaq. Necə ki, Sovet hökuməti o abidələrlə hegemon oldu, bütün dünyaya car çəkdi ki, Alman faşisti, biz də erməni faşistini tanıdaq da. Biz də erməni faşistlərini tanıdaq da, 2 əsrdən çoxdur bizi qırdılar. 1813-1828 Gülüstan sülh müqaviləsindən, Türkmənçay sülh müqaviləsindən sonra Suriyadan, Livandan qonşu dövlətlərimizin dəstəyi ilə Azərbaycanın tarixi torpaqlarına məskunlaşan mənfur ermənilər bizə düşmən kəsildi. Bilin, qobi körpələr bilsin, ilk olaraq İravan xanlığımızda qardaşlar küçəsini yaratdılar, qardaş oldular bir də. Sonra kirvə oldular, sonra qız verib qız aldılar, sonra da torpaqlarımızı mənimsədilər, dedilər bura bizimdir. İndiyənə kimi nə oldu, oldu, amma indən belə deyirəm, Erməniyə indən belə qız verib qız alan Allah sənə lənət eləsin. Bir belə şəhid dəfn elədik, bir belə göz yaşı axdıq, bir belə göz yaşlı analar var burada. Erməniyə qız verib qız alan Allah sənə lənət eləsin deyirəm. Və bizlər hər birimiz bax belə qəhrəman şəhidlərimizi yaşatmalıyıq. Necə ki 1400 il bundan qabaq İmam Hüseyn ağamız şəhid oldu, amma onu xanım Zeynəb bacısı tanıtdırdı bütün dünyaya. İndi siz şəhid anaları, siz şəhid bacıları, hər biriniz qəhrəmanlarınızı tanıtdırmalısınız. Ağlamaq yox, siz ağlasanız düşmən sevinəcək ki, mən dilsuzu şəhid etdim, anasını ağlar qoydum. Mən Həsəni, Məhəmmədi, Muradı, Mirəlini, mən Orxanı, mən İntiqamı, Samiri, mən Əlfini, mən Xaləddini şəhid etdim, analarını ağlar qoydum. Amma siz qürurla qalxıb desəniz ki, mənim oğlum ölmədən, şəhid olmadan
Şehit olmadan onlarla düşmanı məhv etdi. Sonra şehit oldu. Onu da düşmanın ürəyinə dağ çəkəsiniz. Siz analar, oğlunuzun adını əbədiləşdirin. Bizlər sizin yanınızdayıq. Mən sizlərin ayaqqalarınızı silən şairəm. Sizin xidmətinizdəyəm. Məhəmməd Füzuli, görkəmli şairimiz, 25 il İmam Hüseyin ağamızın ziyarətinə gələn zəvvərlərin ayaqqalarını cütlədi. Mən də sizlərin bir ömür boyu, inşallah ümid varım ki, məndən sonra da övladlarım sizlərin ayaqqalarınızı siləcək, sizlərin xidmətinizə duracaq. Və bu xidmətdə mənə dəstək olan əlbəttə ki, ustadım İlman Əsədullayev və mən dərin təşəkkürümü bildirirəm. Allah köməyi olsun deyirəm ki, hər bir zaman maddi və mənəvi dəstək oldu mənə. Allah ondan razı olsun. Mən də bir ömür boyu Azərbaycanımın üç rəhli bayrağına, canımdan çox sevdiyim bayrağıma and içirəm. Bir ömür boyu bacardığım yox, bacarmadığım qədər şəhidlərimizin xidmətindəyəm. Sizlərin də hər birinizə dəvət edirəm. Şəhidlərimizin xidmətində duraq. Qoy gərif deyildik ki, ana ağlama, sən bir şəhid verdin, amma min oğul qazandın deyən oğulları dəvət edirəm parklara. Gəlin, ay min oğul olan oğulları, gəlin parklarda, necə ki, bu günləri Salmanbəli kəndindən dəyərli qardaşlarımız çıxdı ortalığa, dedi ki, mən şəhidlərimizi, kəndimizin şəhidlərini yaşadacağım, park inşa etdirəcəm. Sizlərin hər birinizi dəvət edirəm. Birinci qolumu çirməliyim, daş atan, orada lapatka vuran birinci mən olacağım. Sizlərin hər birinizi dəvət edirəm. Bütün kəndlərdə şəhidlərimizin parkının inşasına, abidələrin ucalmasına. Biz həmişə deyirik ki, şəhid anaların qarşısında, şəhidlərimizin ruhu qarşısında baş əyirik. Amma baş əymiyək də. Gəlin abidə ucalda, başımızı dik tuta, abidiyə baxa və abidiyə baxanda Allahımızı görək və o şəhidlərimizin xatirinə Allah bizə şəfa versin. İnşallah axirətdə şəhidlərimiz qalsın əyvə desin ki, filan kəs bizlərin xidmətində durub, Allahla bizim aramızda vasitəçi olsun, şəfa versin bizlərə. Mən də ümid varam ki, etdiyim bu əməllərimə görə inşallah bir dənə qazancımı Allahdan axirətdə istəyirəm. İnşallah o gündə bizə qismət olar, inşallah. Və sizlərin də hər birinizə arzu edirəm. Bu tədbirlərdə iştirak etməkdə dəstək olan insanların hər birinə təşəkkürümü bildirirəm. Və mən hər bir zaman deyirəm, mənim bir söz deyəndə xahiş edirəm, bəzi insanlar qarışdırır, yaltaqlıqla səmimiyyəti qarışdırırlar. Mənim sözüm səmimiyyətdən irəli gəlir. Müharibə başlayan gündən mən şəhidlərə xidmət etdim. Mən təşəkkür edirəm Ağcabədir rayon icra başçısı Rafil Hüseynov cənablarına. Mən təşəkkür edirəm hərbi komissarımız İsmailov Ramil müəllimə. Hər an mənə dəstək oldular. Hər an mənə dəstək oldular və icra nümayəndələrinə, bələdiyyə sədrlərinin hər birinə dərin təşəkkürümü bildirirəm ki, nəinki mənə mane oldular. Mane olmaq yox, mənə dəstək oldular. Dedilər şair, haqq yolundasan. Biz də sənin arxandayıq. Allah köməkləri olsun. Allah razı olsun. Hansı abidə üçün getdim? Dedim ki, filan abidə üçün daş lazımdır, qrabil lazımdır, dedilər şəhidə canımız qurban. Onların qanı tökülən ərazilərdən sellər gətirdi o daşı bura. Götür apar şair, mən təşəkkürümü bildirirəm. Mən təşəkkürümü bildirirəm və bir daha sizləri çox yormuyum. Əlbəttə ki, danışdıqca danışaram, amma məndən böyüklər var, məndən ziyallar var, mənim ustadım var. Hərbiçi qardaşlara Allah razı olsun deyirəm. Burada iştirak etmək istəyən insanlar var ki, mən istəyərdim ki, onlara da söz verək. Və bir daha sizlərə mən təşəkkürümü bildirirəm. İstəyərdim ki, hörmətli tədbir iştirakçıları, hamı qalsın ayağa, bir dəqiqə üskütla bütün şəhidlərimizi yad eləyək. Allah rəhmət eləsin. Tədbirimizi açıq elan edirəm. Azərbaycan dövlət himnini səsləndirək. Thank you.
Yaşasın Azerbaycan ve Azerbaycan'ımın bütün ülkelerin bayraklarından yüksekliklerinde zirvelenen, dalgalanan üç renkli bayrağım. Eşk olsun sizlere. Teşekkürümü bildiririm. İsterdim ki aziz tedbir iştirakçıları bizim birinci Qarabağ müharibəsinin şehitlerinin qisasını alan şehitlerimizden olan Mikayılı Samir Sabir oğlu hakkında bir kısa size bir məlumat verim. Analar eyləşsin.